Sentyabrın 18-də Bərdə rayonunda Yeni Azərbaycan Partiyasının Bərdə və Ağdam rayonlarından olan fəalları ilə görüş keçirilib. Görüşdə Azərbaycan Respublikası Baş Nazirinin müavini, Yeni Azərbaycan Partiyası sədrinin müavini Əli Həsənov, Milli Məclisin deputatları Bəxtiyar Sadıqov, Bəxtiyar Əliyev, Ağdam və Bərdə rayon icra hakimiyyətlərinin başçıları Vaqif Həsənov, Vidadi İsayev və ictimaiyyət nümayəndələri iştirak ediblər. Bərdə rayon mədəniyyət mərkəzində keçirilən tədbirdə Baş Nazirin müavini, Yeni Azərbaycan Partiyası sədrinin müavini Əli Həsənov çıxış edərək əsasını Ulu Öndər Heydər Əliyevin qoyduğu və bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilən siyasət nəticəsində Azərbaycanın ötən illər ərzində böyük inkişaf yolu keçdiyini diqqətə çatdırıb. Rayon təşkilatının və partiya fəallarının qarşısında duran vəzifələrdən bəhs edib. Ölkə Prezidenti Möhtərəm Cənab İlham Əliyev həmişə belə bir tələb qoyub dövlət, hökumət məmurları qarşısında ki, xalqa yaxın olmaq, xalqa xidmət etmək, xalqla mütəmadi ünsiyyətdə olmaq. Bu gün ərsi mən Hakim Partiyanın sədr müavini kimi regiona ilk çıxışımdır. İlk tədbirdə keçirirəm. Bu tədbirlər davamlı olacaq. Yerlərdə bizim əlaqəmiz sıx olmalıdır. Bizim yerlərdən məlumatımız tam obyektiv, real olmalıdır ki, biz də ölkə rəhbərini yerlərdəki vəziyyətlə əlaqədar obyektiv məlumatlandıra bilək. Ölkə rəhbəri yerlərdən əvvəla özü mütəmadi məlumat alır, çünki özü görüşür mütəmadi olaraq, daim həmişə regionlarda olur, rayonlarda olur, o məlumatlıdır. Ancaq təbii ki, məmurlar da bu işi davam etdirməlidir. Tədbirdə Yeni Azərbaycan Partiyası Bərdə rayon təşkilatının sədri Fəqət Şadlinskaya, Ağdam rayon təşkilatının sədri Allahverən Əliyev, Milli Məclisin deputatı Bəxtiyar Əliyev, Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev çıxış ediblər. Sonda Yeni Azərbaycan Partiyası sıralarına yeni daxil olmuş gənclərin bir qrupuna partiya biletləri təqdim olunub. Sevda Cəfərova, Tahir Ağa Məmmədov, Hümbət Məmmədov, Azərtac, Bərdə.